Malakəndə avtomobilində konstruksiya dəyişikliyi edən, qaydaları pozan sürücü polisin qanuni tələbinə məhəl qoymadığı üçün inzibati həbs olunub. Balakən rayon polis şöbəsinin dövlət yol polis bölməsinin əməkdaşları tərəfindən hərəkətin təhlükəsizliyinin təmin edilməsi, yol nəqliyyat hadisələrinin qarşısının alınması məqsədilə nəzarət profilaktik tədbirlər keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, əsasən hərəkətin intensiv olduğu küçə və prospektlərdə keçirilən tədbirlər zamanı kobud qayda pozuntuları törədərək digər hərəkət iştirakçılarının da sağlamlığı üçün təhlükə yaradan, sürücülük hüququ olmadan avtomobil idarə edən, nəqliyyat vasitəsində konstruksiya dəyişikliyinə yol verən sürücülər müəyyən olunub. Qanunvericiliyin tələbləri onlara izah edilib və avtomobillər özlərinin də iştirakı ilə müvəqqəti duracağa yerləşdirilib. Keçirilən tədbirlər zamanı istifadələrində olan VAZ-2107 markalı avtomobillərdə konstruksiya dəyişikliyi edən, şəhər ərazisində kobud qayda pozuntuları törədərək digər iştirakçılarının da haqlı narazılığına səbəb olan və bu əməllərini sosial şəbəkələrdə paylaşan rayon sakinləri Yusif Əzizov və Tural Məmmədov da saxlanılıb. Yoxlama zamanı məsuliyyətdən yayınmağa çalışan Yusif Əzizov polis əməkdaşının qanuni tələbinə məhəl qoymayıb və ictimai asayişin pozulmasına yönələn hərəkətlərə yol verib. Hər iki şəxs polis şöbəsinə dəvət edilib. Tural Məmmədov barəsində inzibati tənbih tədbiri görülüb. Yusif Əzizov barəsində isə toplanmış materiallar hüquqi qiymət verilməsi üçün məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Yusif Əzizov 10 sutka inzibati həbs olunub. Peridokla 07 sürmüşəm Balakən rayonunda, sosial şəbəkədə paylaşmışam. Heç kimə tövsiyə eləmirəm. Baş verə biləcək xoşagəlməz halların qarşısının alınması, hərəkət iştirakçılarının təhlükəsizliyinin təmini məqsədi ilə bu istiqamətdə tədbirlər davam etdiriləcək.